Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli görülmələr. İstiqlal gündəlik xəbərlərimizi görüşünlərini qarşılamız. Mən Abdullah Yalqın. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtibindəki ən mühim xəbərlərini huzurunuza sunumuz. Qənim sizə qıtanlar ekranımızda olsun. Mayşınroy Xotəngi berib atılmış terrorluq zərbi berişini təkidlədi. Atılmış Uyğur Abnum Rayonluq Partiya Komitetinin sekretari Mayşınroy 30 mart Xotən vilayətiga barğan bolub, İrqi qırğınçılıq siyasətini küçəytişkə işarət qılıb, atılmış terrorluq zərbi berişini qayt təkidləgən. Xitay xalq torunun xəbərində bildirilişçə, Mayşınroy 30 mart Xotəngi berib, təkşürüş jarayonida yana yığınqı yıllardan beri atılmış terrorluqqa qarışdırış bahanəsi bilan davam qılıb kelgan İrqi qırğınçılıq siyasətini təkidləb, Şinjanı umumyüzlük qanun boyunca idara qilishni sijil çuqurlaşdırışını körüdəb, terrorluqqa bölgünçilikkə qarışdırış körüşünü kengaytış kerak deb bildirilgan. Atılmış Uyğur Abnum Rayonluq hökumətinin axbarat işxanası Mayşınroyning bu qatimliq Xotan ziyarəti haqqında maxsus maqala e'lon qilgan. Maqalada Xi Jinpingning bulturqi Urumchi ziyoratida atalmish muqimliqni hamma xizmatning asosiy subyektida qattiq ching tutish kerakligini ta'kidlaganligi, buningga asosan muqimliq xizmatlarining ojizlash emas, balki borgan sari kuchayib mengayotganligi, bo'libmi Sharq Turkistonning janubidagi xizmatlariga misli ko'rilmagan darajada ahamiyat berilganligi, bu orqali ko'rinarlik natijaga erishganligi qayd qilingan. Xitay işğaliyyət tarixidən başlayıb Şərq Türkistan xalqını hər xil bahanələr bilan bastırıb gələn olub, yaxınqı illərdən buyan atılmış Cunha milləti ortaq gövdəsi enini müstəhkəmləş, Cunha mədəniyyətinin uzuqlandırış, dövlət ortaq dilini umumlaşdırış, terrorluqqa milli bölgünçülükkə zərbə veriş, İslam dinini xitaykilaşdırış, Qur'an-ı Kerimni sotsializmğa uyğunlaşdırıb şərhiləş degan namlar astıda Şərq Türkistan xalqının itiqadını, mədəniyyətini, til yazığını, ənənələrini üzül-kesil çəklədi və hər xil töhmətlər bilan millionluğan Uyğur və başqa türki xalqlarını cəza lageri və türmələrə qamab, irqi qırğınçılıq yürgüzüb kəldi. Mayşınroyning bu qitim Xotanda yana atılmış terrorluqqa milli bölgünçilikki zərbi berişini təkidləşi, Şərq Türkistandaki irqi qırğınçılıqnın davamlıq küçəytib icra qılındıqanlıqıdın şəbi bərməkdə. Xitaylarını qoğdavatqan Pakistan əskərləri qorallıq hücumğa uçurudu. Pakistanın Balochistan ölkəsində qorallıq kişilər Pakistanın bomba bir tərəf qılış ətrafına hücum qılğan olub, 2 əskər ölüb, 4 əskər yaralanğan. Hindistan vaxt gəzinin xəbər qılışca Balochistanın Givadar rayonunda naməlum qorallıq kişilər Pakistan bilan Xitayning hamkorligida qurilish qilinayotgan Agra Kaur to'smasi atrofidagi minalarni tozalayotgan bomba bartaraf qilish otryadiga hujum qilgan. Hujumda 2 askar o'lib, 4 askar yaralangan bo'lib, hujumning javobgarligini hozircha hech kim o'z ustiga olmagan. Xitay injenerleri Pakistandagi bir qancha qurilish turlarida ishlayotgan bo'lib, bu turlar Xitayning bir balvoq bir yo'l savdo planiga munosibatli. Xitay rejimi Xitay-Pakistan iqtisodiy koridori hamkorlik planiga asosan ul aslaha turlariga 65 milliard dollardan ortiq mablag' solgan. Givadar rayoni Xitay-Pakistan iqtisodiy koridoridagi hal qiliq joylardan biri bo'lib, Xitay bu joydagi portning egidorchilik huquqiga erishib olgan va qurilishga g'oyat zo'r mablag' ajratgan. 2 hafta burun Givadar rayonida bir hükümet binası qorallıq hücumğa uçurğan idi. 26 mart Xitay injener ve işçilerini elip mangan maşina bombalıq hücumğa uçurab, maşindeki 5 Xitay ölgen idi. Xitay Ramazanda rozu tutuşunu çekiləş haqqıda hüccət tarqatqan. Xitay bu yıl Ramazan ayıdımı Şərq Türkistanda barlıq ibadətlərini və alaqadar uçurlarını qatıq çəkilgən bolub, Xitay ölkələrdimi tungallarının rozu tutuşunu çəkiləş haqqıda hüccət tarqatqan. Amerika Avazı'nın bugünkü xəbərdə bildirilişçə, Xitay yıllardan beri Şərq Türkistanda icra qılıb kilovatqan muslimallarının ibadətini çəkiləş siyasını Xitay ölkələrdə məlum dərəcədə icra qılışqı başlıqan. Yunnan ölkəsi Yuşi şəhərindən ismini aşkarlaşını xalımağan bir kişi Amerika Avazı muxbiriga Xitay rejiminin məktəblərdə oququcularının rozu tutuşuğa yol qoymaydıqanlıqını, bu axtı məxsus hüccət tarqatqanlıqını, hüccətdə rozu tutqanlarının qandaq cazağı uçuraydıqanlıqı, ailələrdə kimnin rozu tutuduqanlıqını nazarat qilish kerakligi təkidlənganlıqını aşkarlığan. Guvahçının eytişçə, muslimallarının rozu tutuşunu çəkiləş haqqıdaki hüccət, Ramazanın 2-ci günü Yunnan ölkəsi Yuşi şəhərlik hökumət tərəfindən tarqıtılğan ciddi uxturuş bulub, hüccətli kompartiya əzaları və quramığı yetməgənlərinin rozu tutuşu çəkilənganlığı tilğə ilinğan.
Xitay rejimi Şarqi Türkistan'da icra qılıbatqan müsəlmanların roza tutuş qatarlıq türlük ibadətlərini çəkləşdək terror siyasətini Xitay ölkələrində icra qılışqa başlığan bolub, Şarqi Türkistan'da roza tutuşnu qandaq usulda çəkilgan bolsa, Xitay ölkələrində mə şu xil usulnu qollanğan. Xitay rejimi Şarqi Türkistan'da aldı bilən kompartiya əzalarının, məmurlarının, oqutquşi oququchilarının qoramığı yetmegenlərinin roza tutuşunu çəkilgan idi. Arqadan barlıq xalqının roza tutuş və başqa ibadətlərini ümumiyyüzlük çəkilgan idi və atalmış terrorçi dini aşqın digəndək tökmətlər bilən kən köləmdə türmə yaki caza lagırğı qamağan idi. Rusiya Talibanı terrorluq təşkilatı tizimlikidən öçürüş aldıdı turmaqda. Rusiya Taşqışlar Ministerliği Talibanı terrorluq təşkilatları tizimlikidən çıxırıb etiş üçün tirişmaqda. Türkiye Avazı Radyosu haberde bildirilmişçe Rusya Taşkışlar Ministerliği bu axta Adliya Ministerliği bilen birlikte hizmet işlevatkallıqını ama ahırkı kararını hükümetten çıkardığallıqını ilan kılgan. Rusya Prezidenti Vladimir Putin'nin Afganistan Alahidi Vekili Zamir Kabulov Taliban vekillerinin Rusya'da ötküzülmekçi bulgan 15. nöbetlik Rusya İslam Dünyası Kazan Munbiri yığınığı teklif kılınğallıqını ve onlarının bu katnışını halaydığallıqını bildirgen. Rusya ve İslam dünyası devletleri ötürüsüdeki iqtisadi hemkarlıqını terakki kıldırış münbir bulu salahitigi ige Kazan münbiri yığını 14. maydan 19. maygıca Rusya'ya karşılık Tataristan Cumhuriyeti'nin paytaxtı Kazan'da ötküzüldüken. Rusya Prezidenti Vladimir Putin'nin Afganistan Alahidi Vekili Zamir Kabulov, Rusya'nın Afganistan'da Taliban hükümeti bilen halkara terrorluğu karşı köreşte sistemilik hemkarlık işçide işgallikini etkan, ama bu haqda tepsili malumat vermegen. İspanya Başministeri Palestin devletini itiraf kıldığallıqını ilan kıldı. İspanya Başministeri Pedro Sanchez 3 günlük Otturşarıq ziyaretinin birinci bekiti bolğan İordaniyaga ketip ötip, ayruplanda muhbirlarga bayanat bergen. Pedro Sanchez, İsrailiya bilen Hamas otturusidiki tokunuşka münasibetlik aprildin iyongıcı bolğan arlıqta xalqara cemiyette muhim özgürüşlerinin boludigallıqıgı işindigallıqını bildirip, muşu bir neçe hafta işçide Birleşken Devletler Teşkilatı da Palestinli BDT'nin tuluq azası deb itiraf kılışını maksat kılgan müzakirlerge dikkat kılış gereklikini etkan. Sanchez, İrlandiya, Malta ve Silovaniya başministerleri bilen Palestin devletini itiraf kılış üçün makullugan orta kararının muvafık şerait hazırlansa, yazdım burun icra kılındıgallıqını tenkitlep, İspanya'nın aldı bilen Palestinli itiraf kılış kararını ministerler kengişide makullaydıgallıqını ve andın parlamentki sunduğallıqını bildirgen. Sanchez, İsrailiya bilen Hamas otursudaki uruşta rayonun tünişliği ve bihaterlikigi kapalitlik kılışının birden bir yolunun Palestinli itiraf kılış dep karaydıgallıqını tenkitlegen. Hürmetli görmelerimiz, şuna kalıp bugünkü haberlerimiz müşerde ahırlaştı. Ertki programımızı görüşürüz. Aman boğayızlar. Esselamu Aleyküm ve Rahmetullah.